Şəkinin başkəndli kəndində yerləşən su dəyirmanı öz tarixi ilə əhəmiyyət kəsib edir. Burada Lentə alınan arxadan vurulan zərbə filminin bir hissəsi dəyirman ərazisində baş verən real hadisəni əks etdirib. Filmdə rol alan Cəbinin vurulma səhnəsinin canlı şahidi maraqlı faktlar deyib. Mən görmüşəm, bir maşında də maşında dayanmışdı. Hələ balaca idim. Dövründə də həmin mən dediyim şoför oğlan mənim qonşum Ələhbər adında. Dəyirmanda səs gəldi. Müstəntiq burdan qaçaqaça çıxdı dərmana, qapını açdı, gördü ki, orada cəbi deyən bir oğlanın dalını bıçaqlayıb heylə də qoyub daldan söküb qıramıdı. Qaçıbdılar. Sonra o qaçaqaça -qaça düşdü aşağı, gəldi samasvaltın qapısını açıp içəri oturub, içəri oturub. Günxana doğru sürdü getdi. Sovet hakimiyyətinin ilk illərində ərazidə qaçaqların çox olması yaşayış məskənlərindən kismən kənarda yerləşən bu cür tikililəri onlar üçün sığınacağa çevirirdi. Elə filmdə canlandırılan Cəbi obrazı da bu kəndə qaçaq kimi gələn bir şəxsin obrazıdır. Filmdə Cəbinə öldürən şəxs məlum olsa da real həyatda kim tərəfindən qətlə yetirilməsi indiyədək qeyrinməyyən olaraq qalır. Günümüzdə bu cür dəyirmanlara ehtiyac az olduğundan diqqətdən kənarda qalıb. Ancaq nəzərə almaq lazımdır ki, bu cür tikililər həm də həmdə bir tarix yatır. Elə həmin dəyirman da ötən əsrlərin bizə gəlib çatmış mirasdır. Tariximizin bir parçası olan bu dəyirmanın bərpa olunması heç də pis olmazdı. Hətta sakinlər deyirlər ki, əgər dəyirman yenidən işlək vəziyyətə gətirilərsə, ondan istifadə etmək də mümkündür. Qış vaxtı nə qədər yapıb qoysan, neçə gündürsən qalır, nə qədər hissən yeyə bilirsən, xarab olmur. Qış dövründə dərman, unu, dərman yaxşı şeydi. Üyüdüb gətirib zapaq qoyursan, yoğurursan, yapırsan. Anar mağıyib Xələf-Xələfov təbli Zəkirəbəyli şək